Edvin alma sen fayda verirsin. O gün olsun ve de sen koyunda oturay. Niye kardeşlerine üret sözler var, dissinler bunu için mi? Hazır beyiz, buyur kardeş. Allah sana fayda versin hele. Hem psikolojimiz hele havmumuz simpele bu cür olsun. Başka cür olmaz. Allah sana fayda versin. Hem bana hoş günün babeli olsun. Anladım, hayatta hiç vakti nəyinsə əyləşib fikrin çəkinəsən. Necə elim deməyəsən? Necə elim deməyəsən, Aysa? Belə həmişə belə, biz də sənə belə mehribançı dəst görməyə, başıva yaşar. Nə bilim, Allah sənə xoşbaxt edirsin, oğurlu qız da olsun, nə bilim. Ən gözəl arzular sənə, qardaşım. Ən gözəl arzular sənə. Çəkilir. Suba qardaşlarım üçün olsun. Allah xeyri versin. Sağ ol. O gün olsun belə sənin balıbın qonağlarında, xeyri şeydə belə. Sağ ol, çək. Sağ ol, Allah sənə bacarını versin. Elin de özün de özün sende. Akıra sen dersen bitsin. Ona bakalım. Ama dedi ki dedi neyse. Bak bu. Sen. Nişanlımın qonaqlığıdır. O gün olsun sonra sənin toyuğun, üç günü ver. Bu qonaqlıqlarda gələyin, ilbil artıq edəyəsiniz. Allah sənə var eləsin. Böyük bu nağız. Bizi bu iş kulüb nəyə törüktür? Yəni, bak, son söz sən deyəsin. Allah qeyri versin. Məndən deyəm. Qardaş, qardaş, həncə bu şey arzun deyə bilər. Allah sənə qeyri versin. O gün olsun. Bakın belə. Allah'ın köməliyinə Allah arzuları versin sənə. Amin. Amin. Sən sağ ol. Bax, tamam.